Balakən rayonunun Tallar kəndinin asfalt kənarında, yəni yol kənarında satışa həyat yanı ev çıxarılır. Sol tərəfdə maldamıdı, çardaqlı. Həyatdakı ayaq yolcu, ehtiyat, su kəni. Evin yan tərəfində fındıq bağıdır. Torpaq sahəsi hektara yaxındır. Sənətdə 20 sotu həyət yanı, 66 sotu pay torpaqdır, yəni ikisə kubçalıdır. Evin girəcəyində geniş qonaq otağı, evdə kombi sistemidir. Mətbəxtdir. Mətbəxtdir, genişdir. Yataq otağı kimi istifadə olunur. Altı otaq və bir mətbəxdən ibarətdir. Ev geniş evdir. Kubçalıdır. Qiyməti 77 min manata təklif olunur. Real alış şərti ilə yaxınlaşsanız, qiymətdə endirim olacaqdır.